yaşamak eşki. Saf ve məsum, sanki bir zambax. O kadar saf idim ki, fikrimden keçə bilseydi bir gün aldanmaq, yaşamazdım, ölüb gedərdim mən. O zamanlar bu en asan şeydi, eyni bir zambağın məmatı kimi. Solxardım, fəqət bugün indi bu soyuq torpağın həyatı kimi. Solmayan bir həyatdır istədiyim, yaxşı ya pis, fəqət həyat olsun. Deyirəm indi xatirim, fikrim bu əzablı ümidədir vurğun. Yaşamaq, başqa ehtiyacım yox. Yaşamaq, həm uşaq tək aldanaraq, böylə illərcə daima bir çox qəmlər altında can çəkibi yaşamaq. Böyür get-gedə bu duyğu hələ, sanki bir tifil o, bir sevimli uşaq. Yaşamaq eşqi məndə hər əmələ bir yeganə pənahgah olacaq. Neçin o çöhrəni görməklə titrədim birdən? O gözlər içrə neçin gizli bir baxış aradım? Həvəs dalınca yürümək deyil mənim muradım. Neçin o gözlərə baxdım həvəslə öyləykən? Neçin? Neçin? Bu neçinlərlə indi pür həyacan, dilimdə titrəşir inlər sitəmli nalələrim. Qəbahətim bu mu ki, seyr edib onu nəzərim, dodaqlarımda sönərkən gülüşləri pünhan? Bu üz yabancı deyildir xəyalə getdikcə, fəqət yazıq, nə xəyal var o nazlı dilbərdə. Təsadüfüm nə həzin oldu öylə bir yerdə. Sən, ey səfil və uğursuz, kədərli, xoflu gecə, soyuq-soyuq nə baxırsan? Sən, ey səfil və uğursuz, kədərli, xoflu gecə, soyuq-soyuq nə baxırsan? Sənin o bəd nəzərin, rəvamı hüsnünü pozsun bu saf təmiz güherin.